toy evini oxşayır da. Çünki bizim dəyərli sənətkarımız, xalq artistimiz Simarə İmanova qeyd etmişdi ki, Aytəkin, oğlumun toyu ərəfəsində, oğlumun toyunda səni dəvət edəcəm evinizə. Dedi də, sənətkarımız sözünə əməl etdi də. Simarə xanımgilin evində tezliklə toy olacaq. Biz də Xəzər televiziyası evdəkilərə salar verilişi hər zaman olduğu kimi bu şad gündə sənətkarımızla bir yerdəyik. Və Simarə İmanovanın evindəyik. Su gəlim daşa dəydi, ax bu gecəm, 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 kibriklər qaşa... Ne gözəl də bəziyiblərə, əsl toy evidir də. Su gəlim daşa dəydi, ax bu gecəm... Deyəcək ki, Aytəkin imkan vermir ki, toya hazırlaşım, evdə qonaqlar, hazırlıq. Simarə xanım, gözünüz aydın olsun. Təbrik edirəm, bu günlər sizin içindir. Gözünüz aydın. Təbrik edirəm. Necəsiniz? Bilirsən ki, evdə heç bir çəkiliş eləməmişəm. Heç zaman olmuyor. Bütün bu tisimlərin hamısını birinci sən qırdın da. Gözəl, özdə yeni evdə. İstədim ki, toydan sonra bu çəkiliş eləyək. Amma sən məni tutdun da. Ay, Neyiniyə? Bax, o toyda sən... olub bitənləri biz tamaşaçılara təqdim etməsək necə olar? Bax, ona görə elə tamaşaçılar səni çox istəyirlər və sənin verilişin çox baxımlıdır. Çox sağ ol. Biz bu günləri xalqımızın artistinin, xalqımızın sənətkarının evindəyik. Xalq artistimiz Simarə İmanova şan-şöhrətdən uzaq, təmsil etdiyi sənətin zirvəsində olan, amma hər zaman təvazökarlığı ilə seçilən bir xanımdır. Sənətkar 1997-ci ildə Özbəkistanda keçirilən Şərq Təranələri Festivalında 46 ölkənin təmsilçiləri arasından ən ali mükafata, Qran Priyə layiq görülüb. Məhz bu festivaldan sonra ümummilli lider Heydər Əliyev ona əməkdar artist fəxri titulunu təqdim etmişdi. O zaman Simarə xanımın cəmi 19 yaşı var idi. Xalq artistimizin o zamanki sevincini onunla paylaşan sənət dostları bu günə dək onun yanındadır. Belə olmasaydı, xalq artistimiz Mələk xanım Əyyubovanı Simarə xanımın oğlunun toy ərəfəsində onlarda görməzdik. Həmişə kimi gözəlsiz. Gəlin burada söhbət edək. Nə gözəl süfrə açmışsınız Simarə xanım. Bu işin, bu qədər işin içində. Bunu sağ olsun gəlinimiz, bax. Qardaşım gəlir, gəliblər Rusiyadan. O yorğunçuluqla ona baxmayaraq dedi ki, yox. Aytəkin səni çox istəyir həm də. Dedi, görək süfrə açım və Mələk xanım gəlir. Yəni ona mən süfrə açmasam sonra narahat olacaq. Toy eləyən adama, xeyir işi olan adama hər kəs kömək eləməlidir. Hamı dəstək olmalıdır. Simarə də bizim səhnəmizin gözəl sənətkarlarından biridir. Və mən səhnədə olanda Simarə biraz gənc idi, gəldi səhnəyə. Biz gənclərə qoşuldu. Yəni o vaxtdan mən Simarənin səsini, sənətini, özünü, xasiyyətini, səmimiyyətini, təbii olmağını hər barədə mən sevdim və həmin o gündə mən Simarənin yanındayım. Çox sağ ol. Bayaq elə Simarə xanım dedi ki, Mələk xanım dedi ki, mən 10 gün qabaqdan sənin yanında olacağam. Elə də var ki... Simarənin öz toyunda da xeyir duasını mən vermişəm. Doğru deyirsiniz. Allah qəni-qəni rəhmət eləsin. İndi çox danışacaq ətraflı. Atası, anası, Allah rəhmət eləsin. Məni bu ailənin üzvü artıq bilirdi. Bir bacısı kimi artıq bilirdilər. Bəli, Simarənin. Və bu artıq bugünkü gün... Biraz sənət aləmində çətindir belə şeylər, amma biz onu yarada bilmişik. Qonaqlara nə hazırlayıb gəlin? Adı necədir? Ofeliya xanım. Ofeliya xanım. Mələk xanım, gəlin bir görək bu günlərində qonaq. Salam, xoş gördük sizlə də görüşüm mən. Nə yaxşı gəliniz var sizi. Gəlin deyəndə qardaşınızın yoldaşıdır. Elə bacımdır mənim, həm də dayı qızıdır. Həm də dayınız qızıdır. Elə ona görə daha çox can yandırırdı. Də elə deyil. Yox, elə hamısı elədir, maşallah olsun. Qohum canlısınız, Rusiyada yaşırsınız. Hansı şəhərdə? Omskda. Aha, nə gözəl, bir orada gələrik. İnşallah. Biz belə məqamları qaçırmırıq. Həməşə sizin verilişi uzadı baxıram, Mələk xanım xanımın da verilişinə, oxumağına. Bu yaxınlarda da təzə kürəkəni ilə oxudur. Bax, yoxsa kürəkəni. Amma əslində nə gözəl, bayram bayrama qarşı. Rusiya kanalına mən baxmıram.
Ancaq Azərbaycan sənətkarları. Azərbaycan kanalları. Sizi də təbrik edirəm Mələk xanım, yeri gəlmişkən. Bəli, bəli. İnşallah nəzrin də xoşbəxt olsun. Amin. Allah nəsib eləsin, elə bax bu mikrofonumuzu götürək gərək nəzrinin də toyunu çəkək tamaşaçılara. Bax Simarə xanımla bir yerdə gələcəm sizə. Özü də bilir də Simarə xanım. Onda, toy qabağı onda daha yaxşı, biraz yorğunluğum çıxar. İndi toy qabağı biraz məndə həyəcan var. Biraz da onda nəfər deyim, daha gözəl. O xoş həyəcanlı. Bəzən güzənərəm. Maşallah, iki də evlad, bir oğul evləndirmişəm, bir kız köçürmüşəm. Maşallah, maşallah. Hə, biraz mənim təcrübəm var. Mən tez-tez zəng edirəm Simarə, deyirəm, bax belə elə, bax onu elə, bax bunu elə. Doğrudan bax, çox sağ olsun. Hə, bəli. Yol göstərirəm, deyirəm ki, mənim biraz təcrübəm var da. Yəni ki, elə məsələlər var ki, sonra incili olur, o olur, bu olur. Bəli. Yəni, həyəcandan insan özünü itirə bilir. Həyəcandan hətta gələn qonağı bilmirsən necə qarşılayasan. O gələn qonaq onu, yəni istəyir ki, gəlib o yüksək səviyyədə qarşılansın, olsun. Amma ev yiyəsi tək olur. O hər kəsə diqqət göstərməlidir. Yəni, bunları bir balaca... Toya hazırlıq eləmişsiniz. Yer gəlmişkən, Mələk xanım, çox gözəl görünürsünüz. Maşallah. Maşallah. Həmişəki kimi çox gözəlsiniz. Armudu istəkanda çay, ürəyimiz yananda çay. Ətirlisən, dadlısan, çay, çay, çay. Ətirlisən, dadlısan, çay, çay, çay. Armud istəkanda deyil. Çay gəlsin, çay gəlsin. Yayda gün qabağında. Çay gəlsin, çay gəlsin. Gözlər sorağında. Çay, çay, çay. Gəzirlər sorağında. Çay, çay, çay. Maşallah hamı qohumdur. Bak, siz də qardaşınızın yoldaşı, dayınız qızı dediniz. Dayı qızı da, yoldaşınız da xalanız oğludur. Bak, inansız. Bəli, bax, böyük qardaşımın da yoldaşı buradaydı. Hı-hı. Gəldilər, inansan, hamısı kömək elədi, hamısı sağ olsun. Maşallah. Sonra bizim, bax, dayım qızı, Allah kömək olsun. Gəlinimiz. Gəlinimiz, canım, ciyərim, sonra qardaşımın xala balaları. Xala qızları kömək elədi. Necə? Xala qızları. Xala qızları. Elə hamısı. Qapı aldızlarınızı deyirəm. Aldızım yoxdur. Yoxdur aldızım. Yox, yox, yox. Bəxtim gətirib. Bir oğlandı. Bir oğlan. Xala işidir, xala yaşayır. Yox, xala dünyasını dəyişib. Bir evladdır yoldaşınız, Mari xanım yoxsa? Yox, iki qardaşdılar. İki qardaşdılar. Aha. Onu da qeyd eləyim ki, mən bir dənə toyu İmişlidə bizim İmişli rayonunda elədi. Ne çünki bizim gəlinimiz də evi, eşikləri hamısı oradadır. Demək qız mən özüm rayonda elə yaşayır. İmişli rayonundanam. Yəni ev ona görə, yəni bəli, əlbəttə ki bizim dədə yurdumuz. Dədə yurdumuz İmişlidədir. Düzdür. Yəni onu qeyd edim ki, mənim atamın əsli kökü Bərdədəndir. Aha. Yəni deyir əslini danan nadan olar. Anam Qarabağlı qızıdır. Amma biz gəlmişik İmişlidən məskunlaşmışıq. Ona görə nəsə ora mənim üçün çox əzizdir. Yəni elə bilirəm ki, yəni gözüm orada açmışam, ora mənim üçün çox əzizdir İmişli. Bir oğul evladınız Simarə xan, bir də qızınız var. Qızınız daha balacadır, hə? Yaşda. Neçə yaş var qızın? Qızım Çinarə 10-cu sinifdə oxuyur. Ha, maşallah, böyük qızdır. Amma indi deyim də əsasən böyük oğlandır, Məhəmməddir, bəyimizdir, kiçik Çinarədir. Amma indi bizim gəlinimizdə üçüncü qızım olurdu. Elə bir ki, o da mənim üçüncü evladım olur. Ne gözəl qaynanadır. Siz də elə yanaşırsınız? Mən şəxsən, yəni gəlinim mənim qızımdır. Yəni kürəkənimdə oğlumdur. Kürəkənimdə oğlumdur. Mən heç vaxt ayırmamışam. Ona görə də valideynlər bu doğmalığı yaradanda evlatlar da xoşbəxt olur, bilirsiniz. Bu elə-belə sözlə deyiləsi deyil, bu əməldə olmalıdır. Və bu əməldə olanda və bayaq Simarə ilə danışanda mən gördüm ki, Simarədə də eynidir. Elə bil ki, deyir, o qız mənim öz evimdə, öz balamdır. Bu evdə doğulub, bu evdə böyüyüb. Bizdə də elədir, biz hər zaman onu düşünürük ki, elə biləm ki, deyirəm, o
kürəkən, indi oğul deyirəm də təbii ki, amma kürəkən elə bilə mənim evimdə böyüyüm, o tərbiyəni burada görüb. Və yaxud gəlin, elə biləm elə balalarımla bir yerdə böyüyüm. Bilirsiniz, bu da bundan irəli gəlir ki, elə bilə Allah Taala həmişə dualarımızda deyirik, Allahım gözəl insanlar qarşılaşdır bizə. Amin. Allahım balalarıma gözəl bir ailənin evladını qismət elə. Amin. Bax, o da gəlir çıxır, elə bir sən öz evladın kimi. Heç vaxt deyilmi bu söz, amma mən Simarə xanımla qohumluğumuz da var bizim. Doğrudur. Hə. Mənim bacım. Mənim xalam qızının. Aha. Yəni ailəsində gəlindir. Gəlindir. Bax, haradasa bu qohumluq da var. Bəli, bax, görürsünüz. Qeyd eləmək istəyirdim ki, Simarə xanım, siz çox şanslı bir xanımsınız eyni zamanda. Yəni 19 yaşında Simarə xanım artıq əməkdar artist idi. 94-cü ildə əməkdar artist, Ulu Öndərimiz tərəfindən bəli əməkdar artist adına layiq görülmüşsünüz. 2018-ci ildə xalq artisti, maşallah, artıq gənc qaynana. Yəni həmişə belə davam eləyin. Çünki o ürəyiniz, bəli, ürəyiniz gözəldir. Elə bax o ürəyinizin gözəlliyi sizin simanızdadır. Bu bir gözəl söz var, deyir. Allah nəzəri olsa bir insan üzərində söylə o bəxtəvərin nədən qorxusu vardı. Yəni, mən arzu eləyirəm ki, Allahın nəzəri həmişə bizim üzərimizdə olsun. Təbii ki, bugün, misal üçün də dostlar, tanışlar, biraz qaynənə sözünü deyirlər belə, qaynənə. Doğrudan, amma mən heç özümü qaynənə kimi yox. İnanın ki, bax, səmimi deyirəm də, bir söhbət düşəndə, bir nəsə, mən o gənclərlə məsləhət eləyirəm. Və mən sənətə də gələndə, bayaq bizim gözəl sənətkarımız, mənim əziz bacım Mələxan qeyd elədi. Yəni, sənətə də gələndə həmişə çalışmışam ki, böyüklərdən, onlardan öyrənim. Yəni, deməmişəm ki, bilirəm. Bugün də mən yəni, həmişə onu çalışıram, qoruyum, saxlayım. Həmişə də mən yəni, onu qeyd edirəm ki, mən özümü xoşbəxt sənət adamı hesab edirəm ki, mən sənətə ilk addımlarımı atandan, yəni, qurbanım Allaha, uğurlarım çox oldu gənc yaşlarımla və bugünə qədər. Bu da əlbəttə ki, bizim dövlətimizin diqqəti, qayğısı nəticəsində, yəni ulu öndərimizin hər insana o diqqət qayğı olmur ki, yəni gənclərə olan o diqqəti, qayğısı. Və mən də çalışdım ki, o məsuliyyəti... Etimadı doğrultasın. Ailədə sizdən başqa var ifaçı, yəni sənətdən məşğul olan kimsə var? Ailədə bəli, mənim bacım, yəni onun gözə səsi var. Belə ki, qardaşım... Deyirəm, axı istedad gəlindən gəlir ona görə. O vaxt sənətə gələn insanlarda hamısı kinetik idi, yəni... Baba, nəsli, kökü, yəni ana, kimdəsə, yəni Simarə xanımın dayısı. Bəli, onu vurğulasın Simarə xanım. Onu deyim ki, yəni onu deyim ki, bəli, mənim dayım Sabir Novruzov, əməkdar artist. Bəli. Bizim gözəl muğamı ifadəsi olub. Yəni bu doğrudan gəlir. Ana tərəfdən gəlir. Bəli, elə Simarə həmişə danışırdı. Ki, anam belə səsi olub. Anamın çox gözəl səsi olub. Amma elə bizdə də, yəni nənəm, babam, qardaşlarım, atam, hamısı... Bacı uşaqları, qardaş yəni, bəli, o nəsildən, kökdən, Mirza Bilalın nəslindən gəlib. Amma indi oxusunlar, indi yəni oxusunlar elə olur ki, yəni heç o gendə yoxdur, amma Allah fitri istedad verib, oxuyur, o da var. Bəs oğlunuz, Məhəmmədin səsi var yoxsa? İndi elə şeylər var ki, onu açıb döyülmək. Toyda sürprizlər var. Məhmədin yəni, oxumaqla ümumiyyətlə yəni, əlaqəsi yoxdur. Bəs qızın səsi var? Qızın səsi var. Qızın özü də gözəl piyanina çalır. Aha, o piyanin ona görə buradadır. Amma ki, Məhəmmədə mən heç nə deyə bilmərəm. Bəzi elə şeylər var ki, gəl onu açmayaq. Toyda inşallah qoy tamaşaçılarımız görəndə sürpriz olsun onlar. Simarə xanım, çox xoş oldu. İlk biz sizi təbrik etdik. Dəyərli sənətkarımız Məlik xanımla bir yerdə ilk təbriki biz etdik. Nə xoş bizə ki, siz bu fürsəti Xəzər televiziyasına, evdəkilərə salam verilişinə yaratdınız. Onlar bir-iki kəlmə də biz sizdən deyək. Yəni ki, həqiqətən...
gəlirsiz, çəkirsiz. Bax, mənim ailəmdə olmuşsunuz dəfələrlə, Simarənin ailəsində oldunuz. Amma biz də hər kəsə o evimizdə, o qapını, onun üzünə açmırıq. Hər verilişə o qapılarımızı açmırıq. Onu qazanmaq lazımdır. O etibarı qazanmaq lazımdır. O hörməti qazanmaq lazımdır ki, bu sənətkarlar da sizlərə, o efirlərə o qapısını, o ailədir bu. Bu ailənin içərisidir. Onu heç olur ki, heç öz, elə adamlar var, onların üzünü açmırsan. Nəinki efirə. Çünki o efir bütün dünya baxır, bütün xalq baxır. Bu etimadı illərdir qazanmışsan. Çox sağ olun. Təşəkkür edirəm ki, sizi kimi bizim sənətdə nümunəvi ailələr var ki, biz də bax bu ailələrdə çox rahatlıqla qonaq oluruq. Ailənin ən xoş gününü də tamaşaçılarla bir yerdə bölüşürük. Nələr baş verəcək? Bax bunu biraz da biz izləyib biləcəyiz. Her otağda
söz gözəl bayatı kaman ilə tar olaydı. Maşallah. Bu təbiyyət ixtiyar kimi ixtiyar olaydı. Demirəm, demirəm hər cavanın ola beş qızı, beş oğlu, hamısı gözəl sənətkar. Biri də bizim tək nəğməkar olaydı. Yəzinəm binayə dəyər. Sən nəvələrdən olacaq. Yəzinəm binayə dəyər. Ay, ay təkin, qaşlarınız binayə dəyər. İl var bir günə dəyməz. Ay, simarə bacım. Sənin Məhəmmədlən Fatimə balanın toyu minayə dəyər. İl var bir günə dəyməz mənim əzizlərim. Sizin bugünkü gəlişiniz valla, valla minayə dəyər. Nuş olsun hamınıza, nuş olsun həm xoş olsun, əhvalınız xoş olsun ey. Nuş olsun hamınıza, nuş olsun ey, xoş olsun, əhvalınız xoş olsun ey. Saf diləklə xoş arzular thank you.
ve budur. Toy günü yetişti ve xalq artistimiz söz verdiği kimi biz onun bu özel gününde yanındayıq. Toy evinin sevincini sizinle beraber yaşayırıq. Allah xoşbəxt eləsin, Allah yarayanlar deləsin. Həmişə el şəhərliklərində bu xeyir duanı siz verirsiniz. Bugün sizin üçün çox çətindir, bilirəm. Çünki övladınızın xoş günüdür. Çətin nədir? Çünki məsuliyyətli bir gündür, sevincli bir gündür. Sevinciniz o dərəcədədir ki, onun çətinliyi var. Biz sizi təbrik edirik və siz və qohum əqrəbanız da maşallah yığışıb sizin ocağınıza. Hələ deyərdim ki, bu 1%-dir. Çoxsu qapıdadır. Çox sağ olun, təşəkkür edirəm. Birincisi, xoş gəlmişsiniz. Allah bütün subaylara qismət eləsin bu gözəl günü. Çox gözəl qeyd elədiniz ki, həmi çətindir, həmi məsuliyyətlidir. Bilirsiniz ki, yəni biz həmişə sənət adamları el şənliklərində oluruq. Amma bu toy bir başqadır. Qohumluq əlaqəniz var, yoxsa... Bəli, bəli, uzaqdan uzağa belə qohumluğumuz var. Ana tərəfdən elə dərinliyim bilmirəm, yalan deyərəm, amma yəni bizim ailəmiz üçün çox əziz bir insanlar olublar. Yəni həmişə bir-birimizə getmişik, gəlmişik və çalışdım ki, mən də fikirləşdim ki, yəni bu qohumluğu biraz da yaxınlaşdırmaq lazımdır ki, yaddaşmayaq. Bu sizin yanınızda duranlar mənim qardaşım İlqar. Yoldaşı Ofeliya xanım, oğlu Vüqar. İnşallah Vüqar üçün olsun Allahın köməkliyindən. Sonra bizim qızımız, mənim bizim Məhəmmədin dostu qəhrəmanın xanımıdır, Xədicə xanım. Və bu yaraşıqlı oğlan mənim böyük qardaşımın böyük evladıdır. Bəhruzdur. Bəhruz sən üçün olsun inşallah. Allah cəmi ölənlərimizə rəhmət eləsin. Böyük qardaşımın yoldaşı Fəridə xanımdır. Bizim bəyimizin bir dənə madar əmsidir. Hüseyn bəy və onun yanında duran Şəfiqə xanım onun xanımıdır. Onun oğlu bu dəqiqə burada deyil, Rusiyadadır, Cavid. Salamlarımı göndərirəm, Cavid, inşallah sənin üçün olsun. Və həmçinin deyim ki, bugün doğrudan ürəyi burada olanlar çoxdur, özü burada olmasa da. Bax, mənim qardaşımın qızı Aynur xanım və yoldaşı Nicat bəy, onun balaları Yusif, Kənan, yəni onların ürəyi o qədər istəyirdi ki, bu toyda iştirak eləsinlər, amma yəni qismət inşallah öpürəm hamınızı, salamlayıram. Yəqin eşidərsiniz ki, mən heç vaxt evdə bir dənə çəkiliş olmuyum. Yəni bu bu tilsimləri siz sındırdınız. Yəni üzr istəyirəm, yəni yoldaşım da heç həyat yoldaşımın yəni sevmədiyi bir şey. Elə görmədiyi burada. Mənim bilirlər ki, o heç sevmir, efirdən tam qaçaqdır. Gəlin elə bax, dediniz ki, İlqar bəy, uzun yoldu fəth edib gəlib, xoş gəlmişsiniz. Bugün bacısı oğlunu təbrikə gəlib. Öz balama nə arzulayıram, ona da o arzulayıram. Allah onu xoşbaxt eləsin. Həməşə atasına, anasına ləyək bir yaxşı oğlan olsun. Məhəmmədi təbrik eləyirəm, ona uzun ömür, can sağlığı arzulayıram. O elə bil ki, mənim baldızımın oğlu yox, o mənim öz oğlumdur. O da mənə ana deyir. Oradan bura gəlmişik, imindən Məhəmmədə görə. Neçə ildə görmürdü, inşallah çalışaraq tez-tez gəlib tez görərik. Təbrik edirəm qardaşımı Fatiməni. Bibi gözlərin aydın olsun, xoşbəxt olsun Məhəmməd, oğul da qız da. Allah onlara Məhəmmədi gözü doğrusu versin. Fatimə xanım, onların özünə layiq gəlin olsun, layiqli evlad olsunlar. Mən də bir əmi kimi, qardaşım şairdir, Simarə xanım, təbrik edirəm, gözlər aydın olsun. Qardaşım oğlunu ailə səadət xoşbəxtlər edirəm, həmişə başınız olsun. Allah xoşbəxt eləsin. Buradan yollanaq qız evinə hələ. Və qız evindən sonra da elə... Gedirsiniz, vay, vay, vay. Gedək görə qaynana necə qarşılayırlar. İnşallah yaxşı olar. Gedək, yallah.
Simare xanım evdə xeyir duanı verdi. Siz nədənsə gəlinin qapısında xeyir dua verirsiniz. Biraz həyəcanlıyam da gələn indi onu başa düşəsiniz. Çox xoş gündür. Yəni bilirsiniz ki, sağlam ailə qurmaq gözəl bir şeydir. Cəmiyyətimizin gələcəyidir. Mən də arzu edirəm ki, xoşbəxt olsunlar. Övladlarımız xoşbəxt olsun. Cəm övladlar Allah xoşbəxt eləsin. Xoş gördük, təbrik edirik. Allah bəxtini gözəl eləsin. Xoşbəxt olsun. Çox sağ olun, siz də xoş gəlmişsiniz. Gələn ayaqlarınız var olsun. Bəli, təbii bir haldır valideyn üçün. Yəni, ən böyük sevinçli günlərdən biridir. Boyut böyük, ərsəyə çatdır. Belə olmalıdır, kimsə qapını açmalıdır. Mən də bugün bir oğul qazandım. Allah hər ikimizə xeyir versin. Simarə xanımı da, mənə də xeyir versin. Ümumiyyətlə, ailəmizə xeyir versin. Ata üçün deyir, qızın yola salanda ata, ana daha çox kövrək olur. Kövrək anlar yaşayır, amma bu sevinç kövrək hissləridir. Allah xoşbəxt eləsin deyirik. Çox sağ olun. Allah xoşbəxt eləsin, qardaş. Nə deyə bilərəm, azcan. Fatimə xan, valideynləriniz yanında əllərindən bərk-bərk yapışmışsınız. Xeyir dualarını almaq istəyirəm. Mənə halallıq versinlər, böyüdüblər, boya boşa çatdırıblar. Qızım, sənsiz olmasın bir günü, əzablarla dolarını, sənsən mənim ətirli gülüm. Halal xoşum olsun qızım. Xoşbəxt ol. Mən inanıram, ümid eləyirəm ki, Simarə xanım, doğrudan da yanılmamışıq. Simarə xanım bizim övladımızdan həqiqətən müqayət olacaq. Özünü həyəcanlı hiss edirsən, yoxsa yox? Həyəcan çox da yoxdur. Sadəcə belə maraq deyim, yəni xüsusi bir gündür. Yəni bu günün özəlliyi, yəni həyəcan deməzdim. Bəzi məqamlar var ki, onları gözləyirəm ki, toyda necə olacaq, belə bəzi şeylər. Mən istərdim, bax, xanımla tanışlığınızdan danışırsan. Bu izdivacın səbəbkarı xüsusilə Simarə xanım, anamın istəyili olmuşdu. Yəni, yəqin sənin öz istəyin də var da? Təbii ki, yəni... Dedin ki, anamın istəyilə bu izdivac baş tutub. İnanıram ki, yəqin xanım inciməz sizdən. Yox, incimə, yəni mən həqiqəti gedişatları söylədim sizə. Yəni, burada istəksiz yenə deyirəm, istəksiz bir nəsə olmayıb. Sadəcə, böyüklər yol göstərir. Tanışlıq falan belə, yəni o digər istəklər falan belə ki, məsələlər də zamanla. Mən istərdim gəlinimizdən soruşaq görək. Bax, bayaq vurğuladım, hələ oğlu olmaq bu qədər məsuliyyətlidirsə, xalq artistinin gəlini olmaq mənə gəlir daha çox qat-qat məsuliyyətlidir. Doğrudur mu? Hazırsınız buna? Bəli, çox məsuliyyətlidir. Qürurdur. Fəxr edirəm mən. Ümumiyyətlə, valideynlərinizlə bir yerdə yaşayasınız? İnşallah ki, bəli. Evim mən tək oğluyam. Yəni,
ana, ata, sevgi, istək bir-birimizə bizdə sonsuzdur. Təbii ki, hər övlada, yəni evin iki oğlu da olsa, üç oğlu olsa yenə sevgi, o fərqi yoxdur. Amma evin tək oğlu olmaq və bu statusa sahib olmaq, yəni bu məsuliyyəti də daşımaq yəni tək mənə düşür. Onu da layiqincə inşallah ki yerinə yetirərəm. Anacan yox sənin tək, bu cahanda bir mələk. Sən də tək, sən dünya tək, sənsən qüdrətim ana. Bizə özəl, bizim sevdiyimiz, seçdiyimiz və həmçinin həyatın, zamanın enişli oxuşu yollarında bizim yanımızda olan dostlarımızdır, qohumlarımızdır. Onlar bugünkü gün bizim yanımızdadır. Elə gözəl təqdim elədin ki, Allah dedim, hamıya elə belə dostlar qismət eləsin. Gəl özün təqdim elə, onlar da səni təbrik etsinlər. Dostum Ayxandır. Mən Məhəmmədi təbrik edirəm. Oğullu qızlı olsun da inşallah. Məhəmməd, subaylıq əldən getdi, biləsən. Subaylıq əldən getdi, amma o görüşdə falan inşallah ki, əldən getməz. Nə deyirsiniz, subaylıq getdi, bitdi o subaylıq. Olan bütün işlər, bütün görüşlər. Mənim xasiyyətimi bilir. Yəni, bitdi. Yox, tam bitdi yox. Yəni, qədərində. Daim oğludur mənim, böyük daimin oğludur. Cəmaləddin, həmçinin babamın adını başlayır. Simar abiyə, Mikail əmiyə göz aydınlığı verirəm. Xanımlar xanım tərəfdən çıxış eləyir. Fatiməm bacısı Nigar, mənim bacım Çinarə. Nigar xanım, gözünüz aydın olsun. Çox sağ olun, mən də təbrik edirəm. Allah xoşbəxt edəsin hər ikisini. Həqiqətən hər ikisi də xoşbəxt olmağa layiqdirlər. Üzlərlə təbəssüm əskik olmasın. Təbrik edirəm, xoşbəxt olsunlar. Təşəkkür edirəm, Məhəmməd bəy, xoşbəxt olun. İnşallah ki, gün o gün olsun, gələn il bu vaxtı dəvət eləyəsiz, övladınızın xeyrişini çəkək. Var olun, Allah razı olsun, subaylar üçün olsun. Məhəmməd bəy, təbrik edirik sizi, xoşbəxt olun. İnşallah ki, dediklərinizin hər biri yerinə yetsin. Subaylıq əldən getdi. Nə qədər desəz də ki, subaylıq qaldı, belə oldu. Subaylıq əldən getdi. Bugünlükdür hər şey. Sabah çox şey dəyişəcək. Bəli, dəyərli evdəkilərə salam verişin. Daimi tamaşaçıları Simarə xanım dedi ki, gedək bu özəl günümdə mənlə bir yerdə olaq, Aytəkin. Nə xoş bizə ki, ən gözəl günlərdə, ən özəl günlərdə bizim sənətkarlarımızın yanındayıq. Birazdan Simarə xanımla da görüşəcəm və ən gözəl, eksklüziv təbriklər, görüntülər Xəzər televiziyasında evdəkilərə salam verişində olacaq. Simarə xanımın ən əziz günüdür, oğlunun toy günüdür. Çox sağ olun ki, bizi də bu günə dəvət etdiniz. Xoş gəlmişsən, əzizim. Sən bilirsən ki, mənim üçün əzizsən, dəyərlisən və sizin rəhbərlik, Murad müəllim başda olmaqla bütün kollektivinizi salamlayıram və hər birinizə dərin təşəkkürümü bildirirəm ki, doğrudan mənim bu özəl günümdə, bu gözəl günümdə yəni ailəmin ən xoşbəxt günündə yəni bunu çəkirsiniz. Evdən görün, kim gəlir? Görün kim gəlir. Bu gün mən bir sənət yoldaşı olaraq bir yana mən bu ailəni çox sevən, çox istəyən, çox hörmət eləyən, qarşılıqlıdır yəni. Və Simarənin balaları gözümüzün qarşısında böyüyüb. Ümumiyyətlə biz sənət adamları bir-birimizə yaxın olan o sənət adamlarımız var. Bizim balalarımız da bir-birimizə əzizdir. Ona görə ki, onlar hamısı bizim gözümüzün qarşısında boya başa çatıblar, hətta bəlkə doğulublar. Biz onların uşaqlığını, körpəliyini görmüşük. Ona görə biz bugün bura yalnız sənət adamı kimi yox, öz elə bir doğma bir balamızın toyuna gəlirik. Xoş gününüzə gələk, Allah da alacaq bu balalar xoşbaxt eləsin. Bugün gəlmişik bizim həmkarımızın gözəl balasını təbrik eləyək. Gecikmi, va, diqqət eləyirəm, hamı qonaqlardan da, o digər qonaqlardan qalaq. Hara gecikirik? Bugün maşallah, Simarə xanım bəxtindən yollarda o qədər tıxac da yoxdur, yaxşı rahat gəlmişik. Xoş gəlmişsiniz, gəlin. Çox həyəcanlıyam. Sizi çox gözəlsiniz. Çox sağ ol əzizim. Bugün məni
Bax, bu belə gözəl geyindirən X-Lady-ni. X-Lady ailəsini öpürəm, var mən olsunlar. Mən də yeri gəlmişkən X-Lady-dən geyindim. Ay, maşallah, nə gözəl. Əsas, bugünün səbəbkarları. Bəh, bəh. Dualarım onlarla da. Mən Fatimə qızıma, Məhəmməd oğluma xoşbəxtlik arzu eləyirəm. Həmişə bir olsunlar, amin. Həmişə xoşbəxt olsunlar. Amin. Yəni, bir valideyn kimi, bir ana kimi mən də onlara baxım, həmişə sevinim. Allah sizi xoşbəxt eləsin, çox gözəl gəliniz var, xoşbəxt olasınız, Məhəmməd. Gəliniz hətta sizə bənziyir, belə deyərdim. Bəli, elə deyirlər. Mən doğrudan elə Fatiməni gəlin kimi yox, qız kimi. O da doğrudan elə 4 ildir bu nişanlıdılar da. Məhəmmədlə Fatimə nişanlıdılar. Yəni o 4 ildə o elə bil ki bir ana, hələ deyərdim anasından artıq istəyir məni. Belə qaynananı. Bax belə qaynananı kim çox istəməz? Sizi bütün xalq sevir. Sağ ol əzizim. Siz bizim əzizimizsiz, canımızsız, xalqımızın artistisiz. Bu günləri dəyərli tamaşaçılar, evdəkilərə salam verilişində Simarə xanımın evində olan bu gözəl gündən ən özəl görüntülər, ən özəl təbriklər. Ətəkin xanım fürsətdən istifadə eləyib bizə baxan tamaşaçıların hamısını salamlayıram və bu gözəl günü onların da balalarına arzu eləyirəm. Amin deyirik. Ən gözəl, ən özəl görüntülər Xəzər televiziyası evdəkilərə salam verilişində. Xoşbəxt olun. I found a love for me. Darling, just dive right in, follow my lead. Well, I found a girl, beautiful and sweet. Well, I never knew you were the someone waiting for me. Xoş ki, bu günləri Simarə xanım öz evladının toy gününü məhz Qaytağ ansamblına, bizim Azərbaycanımızın xalq artisti Ənvər Sadıqov başda olmaqla bax bu gözəl bir musiqiçilərə həvalə eləyim. Allah xeyirli eləsin, Allah xoşbəxt eləsin, sevindirsinlər, ümumiyyətlə bütövlüyü ailələrini, valideylərini sevindirsinlər, əzizlərini sevindirsinlər, xoşbəxt olsunlar, xalqımıza xeyir gətirsinlər. Xeyirli övladlar gətirsinlər inşallah. Musiqi də belədir ki, çalışacağıq bacardığımız qədər, əlimizdən nə qədər eləməyə. Yəni, əslində, zövq oxşamağa çalışmaq lazımdır. Biz buradasınızsa, bu deməkdir ki, bu günləri həm toy, həm də konsert proqramındayıq. İnşallah, sağ olun. Təbrik edirik. Simarə xanıma can sağlığı diləyirik və oğlu İnşallah Allahın xoşbəxti olsun inşallah. Allah ona elə bir xoşbəxtlik nəsib eləsin ki, hər zaman Simarə xanım yoldaşı sevinsin. Amin. Zal, sən də bir təbrik edirəm. Simarə xanımı təbrik edirəm. Xoşbəxt olsun, gün onun olsun, nənə, cavan nənə olsun. Amin, amin. İnşallah. Çox sevincliyik, çünki bizim həm gözəl sənətkarımızdır, həm gözəl insandır. Simarə xanımı təbrik edirəm. Allah barlarını xoşbəxt eləsin, qoşa qarsın. Cəmi subaylara belə gözəl gün qismət olsun inşallah. Allah onun balasını xoşbəxt eləsin, Allah mübarək eləsin. Amin, amin. Ehtiram sən də təbrikləyirəm. Çox sağ olun. Mən də təbrik edirəm Simarə xanımı ailəsin. Allah xoşbəxt eləsin, Allah mübarək eləsin inşallah. Simarə xanım özü də ailəsi də şərəfli ailədir. Allahdan arzum budur ki, onun evladı ailəsindən birlikdə o ocağa şərəf gətirsin. Gözəl ailə qursunda taliyələri də gözəl olsun. Oğul uşaq arzulayıram. Çox mübarək olsun. Simarə xanımı təbrik edirəm. Allah övladını xoşbəxt eləsin. İnşallah hər zaman övladlarının, balalarının xoş günü görsün. Amin, amin. Hafiz mənim sizinlə təbrik edirəm. Təbrik edirəm. Simarə xanımın övladı xoşbəxt olsun. Şərəfli bir ailə olsun. Simarə xanımın uzaq olsun. İnşallah xoşbəxt bir ailənin şahidi oluruz. Mənim tələbə yoldaşım, əzizim bacım Simarə xanım və onun həyat yoldaşı Mikail müəllimi təbrik edirəm canı gönüldən. Məhəmməd balamız, Fatimə qızımız xoşbəxt bəxtəvər olsunlar inşallah. Xoşbəxt bir an yaşanır. Mən də bu xoşbəxt ana, bu sevincli günə şərikəm, qoşuluram bütün xeyr dualara, bütün təbriklərə. Gözünüz aydın olsun. Ey gün açılıbdır gülü ruxsar Məhəmməd. Can oldu gene
xanım mənim ən yaxın qadın dostum diyor. Ən yaxın qadın dostum diyor. Həm gözəl sənətkardır, gözəl ailəsi var. Həm də ki, o uşaq, Məhəmməd balaca bir uşaq idi. Balaca uşaq, bu boyda uşaq idi. Görürəm, saqqallı, deyirəm, maşallah. Bunlar nə tez böyüdülər. Mən onun laf cavandı olsaydı, laf uşaqlığından tanıyıram. Mən illər tez gəlib keçdi. Öz toyunda da iştirak eləmişəm. İndi maşallah oğlun toydu. Ona xoşbaxtlıq arzulayıram balasına. Özünə də can sağlı. Mənim kimi baba olsun, o nənə olsun da, ben babayam. 12 nəvə var, onda 12-dən də çox nəvə arzulayıram. Bir qız köçür, qızıl gülünlə çay, talini şəkər görüm, bal görüm, çalay qardaş, vağzalını çal görüm. Allah xeyir versin, Allah Teala hər bir subaya, hər bir evlada qismət eləsin bu gözəl toy günündə. Sizin evladlara qismət eləsin. Amin, çox sağ olun Teyb müəllim, var olun. Səy arzumu sən yaradan, sən bu bəyi, bu gəlini xoşbəxt elə yaradan. Simara xanım həm bizim gözəl sənətkarımız, həm bizim sənət dostumuz, həm yüksək mədəniyyətli bir xanım. Əlbəttə biz onun sənət dostu olaraq sevə-sevə və tədbirdən çıxıb bura gəlmişik ki, biz gələk dostumuzun və balasının toyunu təbrik edək. Simara xanım, Allah xoşbəxt eləsin balanızı. Mən də təbriklərə qoşuluram, əzizim Simara. Biz demək olar ki, bir vaxtda oxumuşuq, bir vaxtda təhsil almışıq və bir yerdə böyümüşük, belə deyək. Və mən onun balalarını xoşbəxtlik arzu edirəm. Mən də təbriklərə qoşuluram, dostlarımın dediyi təbriklərə qoşuluram. Simara xanımın balalarını Allah xoşbəxt eləsin. Simara xanım doğrudan da gözəl müğənnidir. Həm də mənim, həm yerlimdir. Gözəl xanımdır. Əlbəttə ki, bura gəlmək vacib. Çətri gözəl, zəhmətin çətri gözəl. Zəhmətkeşin hər yerdə, hörməti xətri gözəl. Simara xanım zəhmətkeş bir Azərbaycan mələyidir. Sözün əsl mənasında Azərbaycan incəsənətində öz sözünü demiş şəxsiyyəti ilə, səviyyəsi ilə tanınan şərqin bülbülü və Respublikamızın xalq artisti. Mən onu öpürəm, Mikailə də gözaydınlığı verirəm, qudalarımıza da gözaydınlığı verirəm. Allah mübarək eləsin. Ülvi təmiz duyğudur insanda məhəbbət, ömrün yoluna nur səpir hər anda məhəbbət. Simara xanım mənim üçün çox ağır çəkili, ağır, hörmətli bir xanımdır. Bax, eynən bu cür ağır çəkili xoşbəxtlik arzulayıram onun balasına. Bir də ki, tez bir zamanda onun nənə görmək diləyi ilə, inşallah. Simara xanımı səmimi qəlbdən təbrik edirəm. Allah xoşbəxt eləsin, Allah mübarək eləsin. Təsəvvür eləyəmirik ki, zaman necə tez keçdi ki, Simara qaynan olur. Gözəl qaynan olacaq, çünki özü gözəl insan. Allah tüm balaları xoşbəxt eləsin. Simara ilə biz hamımız yaşıt sayılırıq, hamımız bir zamanənin, yəni eyni dövrün tələbə yoldaşlarıyıq və həm də sənət yoldaşıyıq, həm gözəl ailə sahibi, həm sənətkar və gəlməyə də bilmərik, həm də iş yoldaşımızdır İncəsənət Universitetində. Bir universitetdə çalışırıq hamımız, bütün İncəsənət, Dövlət Mədəniyyət və İncəsənət Universitetinin büyük bayramıdır, çünki əməkdaşımız ailəmizdə toydu, belə deyək. Məclisinə el yığılıb, el sizi xoşbaxt eləsin. Xeyr dua verən dodağı din sizi xoşbaxt eləsin. Bir daha gəlinimizin anasını, atasını, bəyimizin atasını, Simara xanımı ürəkdən təbrik edirəm, can sağlığı arzulayıram. Həmişə belə xoş günlər olsun, həmişə toylar olsun. Biz də inşallah Allahın izni ilə gələk təbrik eləyək. Allah xoşbəxt eləsin, oğlu uşaqlı olsunlar. Simara xanım bizim Azərbaycanımızın çox böyük sənətkarıdır. Ömrünüzdən, gününüzdən sevgi, məhəbbət, xoşbəxtlik əski olmasa. Oğullu qızlı olsunlar, xoşbəxt olsunlar, bir-birlərini sevsinlər, bir-birlərinə hörmət etsinlər, gözəl bir ailə olsunlar. Təbrik edirəm. Xüsusi hazırlaşım Almaz xanım.
Ben dikkat edirəm. Özdə rəqs meydanından da çıxmır. Belə ürəkdən iştirak eləyir. Həqiqətən bugün elə bil ki, düzdür, əziz bir dostumun, əziz bir rəfiqəmin övladının toy günüdür. Amma inanın ki, ürəkdən bu toyu elə bil ki, bilmirəm, illərdir gözləyirmişəm kimi ortadan çıxmıram. Baxın, Simarə xanım, hazırlaşın. Azərin toyunda sizdən də bu performansı gözləyirik. Əvəzin çıxmalısan, Simarəcan. Gəlinlik duvağını atıb başına, sənə tayyibindən köçürsən gəlin. Mənzura evdə qızıllar qalıb, sən canı. Qurban olum da, yəni belə qızıldı bu. Toyda da qızıl tabi, bunu yaxşı, niyə almışım? Simarə xanım, ürəkdən təbrik edirəm. Çox istəyirəm Simarə xanımı. Simarə xanım öz səmimiyyəti ilə, insanlığı ilə, sənəti ilə hamımızın sevimlimizdir, əzizimizdir. Nəinki bizim bütün Azərbaycanımızın. Bizə də borçlu ki, yəni bu günlərim onun xoş günündə yanında olaq. Mənim dəyərlimin, dəyərli bacımın Simarənin balasının xoş günüdür, xoşbəxt günüdür. Biz də əlbəttə ki, mütləq burada iştirak etməliyik. Çıraqları yor yandıraq, yor yandıraq, bu bəyimizi şadlandıraq, şadlandıraq. Səhnə bizim üçün doğma bir məkandır. Amma nəzər alsaq ki, bugün mənim üçün də, Simarə xanım üçün də, həm də ona görə əlamətlərdir ki, biz çox əziz bir insanın məclisini idarə edirik. Ancaq və ancaq xoşbəxtlik, səadət və bir ömür sağlıq, firavanlıq diləyirik. Bugünləri mənim əziz müəlliməm, Respublikanın xalq artisti Simarə xanımın balasının, Məhəmmədimizin bugün toy günüdür. Təbrik edirəm, gözləri aydın olsun inşallah deri. Allah bütün balaların bəxtini ən gözəlindən yazsın, bəxtəvər olsunlar. Hər zaman Simarə xanımdan soruşanda ki, qaynana, gəlin necədir, qoy desin ki, əla, elə hamı mənim kimi yarısın. Arzu edirəm ki, yarayanlardan olsun. Oh, oh, oh.
yarım benim, alışarım, ot tutarım, ey yanarım, ben bunu da bilmerem, sensiz ben cülmerem, könlümü vermerem, hiç kese inan. Uşaqlıq illərimə qayıdıram. Çünki Simarə xanımla bizim zamanında sıx görüşmələrimiz də olub. Mənim də uşaq ikən fəaliyyət göstərən dövrlərdə. Gözü aydın olsun, təbrik edirəm. Övlad toyu görmək ən uca bir belə deyim, sevinç nöqtəsidir. Simarə xanım bizim yaxınlığımızdır, bizim çox gözəl bir insanımızdır. Biz onu çox istəyirik. İllərdir səhnədə, illərdir bizim yanımızda parıldayır. Nə tədbir oldu, hər zaman biz onu dəvət edirik, canla başla, tam təmənnasız olaraq. Simarə xanımın doğrudan da xətirini mən çox istəyirəm. Mənim üçün çox əziz bir insandır, çox yaxşı insandır, çox dəyərlidir və onun oğlu da xoşbəxt olmağa layiqdir. Allah xoşbəxt eləsin, Allah bütün qapılarda qismət eləsin, belə gözəl toylar. Mənə sən lazımsan, ay baba, mənə sən lazımsan, milyonların arasından təsəb. Mənə sən lazımsan, ay bana mənə sən lazımsan, qəlbimə, həyatıma, evimə qonaq deyil, ömürlük yazılmırsan. Sayırım. Bax belə hörmət tamaşaçılar, bugün də evdəkilərə salam verilişi. Dəyərli sənətkarımız Simarə İmanovanın bu gözəl günündən ən özəl görüntüləri sizlərə təqdim etdi. Növbəti evdəkilərə salamda görüşənə dək. Ağəlilikdə sən dünyanın gözəlsən, bugünüm sən, sabahım sən, bir ömürlük həyat yoldaşım sən. La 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 la. Evdəkilərə salam.